Rıza sakini, Rızaeva Reyhan, Heydər qızı, Həsən Əliyev küçəsində yaşayıram. Məharət Mustafayev bizim alayət sözləmə söyür, döyür, küçələrə salır. Az yaşlı uşaqlarım var. Baxsa yaşında, məktəbə gedən uşaqlar var, onları çöllərə salır, deyir, evlərinizdən çıxın, evlərinizi uçurduram. Biz sual veririk ki, bizə nə verirsiniz? Deyir, onun kiriyə, mən sizə ev tikib verəcəm. Ona görə də, baxsa ev tikib verəcəm. Heç bir əsas yoxdur əldə. Biz də evlərimizdən çıxmayanda bizə ağır, biz söhüşlər söhüyür. Deyir, sizə ər tapacam, qolumuzu vurur, maşına salır, aparır, polis idarəsində saatlarla saxlayır. Baxacaqsan məni, döyə döyə o günləri. Polis maşında qoydu, apardı. İki uşaq anasıyam. Mən orada 4 saat saxladım, baxsa yaxsı uşağın burnundan qan açıldı. Sudur, qaz tutdu, polislərə yalvardım, xahiş elədim. Bir dənə skoru çağırın, çağırmadılar. Qardaşım Qarabağ əlilidir, atam 91-lərdəndir, gəlinimizdə Kəlbəcər qaçqınıdır. Gəncədən Gəncəyə qaçqın düşmüşük, bizə kömək eləyin. Məli. Prezidentə müraciət edir. Müraciətimiz, xahiş edirik, bizim müraciətimizə baxasınız. Biz Gəncə sakinləri, çayın qırağının Bəlxulluqlu və Həsən Əliyev küçələrinin sakinləriyik. Bizi burada artıq məlayət sözlərlə təhqir edirlər. Məharət Mustafayev, hamını, hər bir kəsi, uşaqlı, böyülü, hətta qadınlara, hətta qocalara belə hər kəsə təzik göstərilər, hər kəs təhqir edirlər. Xahiş edirik, bizim müraciətimizə baxın. Biz burada hətta polislər belə, polis asayişin keşikçilərinə belə ona tabidir. Bizi hər kəsi təhqir edirlər, xahiş edirik bizim müraciətimizə. Prezidentimizə şikayətimizi çatdırmırlar. Çatdırın, şikayətimizə bizim də şikayətimizə baxılsın. Hər bir kəs. Mənim evimin dokumenti oğlu olan evimi vurub uçurdular. Bir həftədir ki, evimi qızartmırlar. Yağışın külənin altında qalmışlar. Qonşun evini çırdanda dokument evi də çırdırlar. Yəni, yaxşı eləyirik, əmzin kimdən gəlir. Gəlir, deyə, çıx kiriyə. Kəfin kəmir, otumsa çıx kiriyə. Oğlanlarımızın qolunu vururlar. Oğlanlarımızın qolunu vururlar. Şər atır. Gətirirlər, şər atırlar ki, ya qol çəkəsən, ya oğlun... Məcbur eləyir. Məcbur eləyir. Təzik göstərir. 300 manatdan kvadratı bizə pul təklif eləyirlər. Danışın. Danışın. Hamı işgətini eləsin, hər ünvanın adını çəksin. Tez olun, da tez olun. Çay qıramını, 60 dərəcə qoğanlar belə durublar. Çay qıramını, qadınlarını təqdir edirlər. Öz haqqımızı tələb edirik, ona görə təqdir edirlər bizi. Bu cür evləri 50 il bundan qalar, bizim qoşuqlar olub, o cür evləri yaşayırıq orada. Sökürlər, bizi çöllərə dökürlər. Biz nə kürək istəyirik, nə aparıb bizi düzlərə salmaq istəyirik. Kəndirdə yer evlərimizi versin, ya kvadratına 1200-1500 var pulumuzu versin. Mənim bir evdə iki oğlum var, yoldaşımda qız var. Mən inanam var, mən bir dənə 4 sot yerə, mən 8 nəfərinə qədər sığışdırım. Yoldaşımızın, oğlumuzun qorxusundan təziklə qol çəkindir. Aşaq ol, zorla qol çəkdirirlər, kişilərin qolunu qorxusundan. Ərkələ gəliyib, ərkələ gəliyib, ərkələ gəliyib. Deyildir, deyil. Deyillər ki, pul yoxdur. Ancaq evdə qol çəkinsin, pul yoxdur. Təzik edirlər. Dənən çökürlü pullar hərə gəlir. Təhdir edirlər, qadınlarımızı təhdir edirlər. Pis bir sözlər deyirlər. Adını çəkin də kim eləyir? Məharət müəllim, halda yaraşıb. Bax, bu şey hazır halda yaraşıbdır. Avropa Şurasının tərkibində belə olmalıdır. Hər öz adresini deyir. Hər öz adresini deyir. Xahiş edirik ki, bizim işimizə çay qıranda qalxılsın. Hamının evini, işini dağıdır, hamının çöllərə tökürlər. Hamının təhsil edirlər. Geçən indikdə də bana evlərindən bizi sürgün eləyir. Sürgün eləyirlər. Yəkin kompensasiyamızı vermirlər. Hamının çöllərə tökürlər. Milləti dövlətə qarşı çevirir. Dövlətin adından danışırlar. Cənab prezidentimizə razıyıq. Denə, denə. Amma onun xəbəri yoxdur. Ancaq onun bu işlərdən heç kəsin xəbəri yoxdur. Xahiş edirik ki, bizim işimizə baxılsın. Konstitusiyanı pozurlar. 247-ci maddəni qobucasına pozurlar. Ümumiyyətlə, vəbşə bizə bildiriş vermədən 3 günün içində evinizdən çıxın deyirlər. Həsən Əliyev, bir şeydə mənə gəlin maharətlərini yavaş, 300 manatda pul verirəm, çıx edirəm. Ciyada kiriyə köçkünə, ha baxsa da orada şəhərdən kənardan ev tikiləcək, ona köçürüləcək. Mənim də bir uşağım var.
istəyirik. Sən kömək istəyirik. Danışın, sənə qalın danışın. Allah qorxa, əmniyyət gəlir. Həsən Əliyev küçəsində yaşayıram, Xalhacıda. İndi Bəharət, familiyasına da azıq çıxın. Mustafayev. Bəharət, Mustafayev, gəlir 800 boyayı fətiz verin, çıxın. Demin kirələrdə harada qalırsınız, qalın, mənlik döyün. Yaxşı eləyirəm, mən beləyəm, mən kəfim belə buyurum. Prezidentdən kömək istəyir. Öz prezidentimizdən... Konstitusiyamızı tələb eləyirik, haqqımızı tələb eləyirik. Haqqımızı tələb eləyirik ki, biz niyə neçə indik? Nə mənim qaynatamdan, qaynanamdan qalan məhlədir. Bir indi siz çıxın burdan kiriyə, buranın təfil verin bizə, biz burada şəhərin qıraşıyor, şəhərin qabaqlaşmaşıyor. Demişlər, biz de bilir ki, şəhər qabaqlaşmasın. Biz bir şəhərimiz qabaqlaşmasın. İslam cəmiyyətinə hamısına müraciət eləyə, bizə kömək eləsin. Mənim ailəmin tərkibində 12 nəfər irəqar, 12 nəfər əlil var, imtiyazlı şəxslər var. Birinci qrup əlil, Kalyaskada gözdən qısadan əlil, Kəlbəcər qaçqını, 91 Qarabağ əlili, az yaşlı uşaqlar, ailə başçısını itirmiş qadın, hamısına sizdən kömək istəyirəm. Məharət bizi küçələrə salır, sözümüzü də deyəndə naləyək naləyək sözlərlə bizi döyür, söhür, polis idarəsinə apartdırır. Bakıya getməyə qoymur heç kimi, Bakıya getməyə heç kimi qoymur. Müraciət eləyir. Müraciət eləyir. Bizi kirədə nədən mərtəbə gedəcəkdir? O bizi qorxudur. O bizi qorxudur. Atamızı, qardaşlarımızı, hamımızı qorxudur, vurub, hədəliyib, polis maşına soğuq qol çəkdirirlər. Xahiş edirik. Xahiş edirik.